Alimlər pi qatının artıqlığı ilə Alzheimer xəstəliyinin əlaqəsini uzun müddətdə araşdırır. Çinli alimlərin apardığı yeni tədqiqat nəticəsində məlum olub ki, qolların pilənməsi birbaşa dərk etmə funksiyalarına təsir edir. Tədqiqatın nəticələri The Journal of the American Academy of Neurology jurnalında dərc edilib. Məlum olub ki, qollardakı əzələ, yağ nisbəti, zəif əzələ və artıq yağlar istiqamətində Alzheimer xəstəliyi, Parkinson xəstəliyi və demansın inkişafı üçün əhəmiyyətli bir risk faktoru ola bilər. Üstəlik, həddindən artıq piyli qollar Alzheimer və demensiya xəstəliyinin inkişaf riskini 18% artırır. Qarnı çox piyli olanların isə yaddaş və dərk etmə problemlərinin yaranma riski 13% artır. Günə başlamazdan əvvəl hər səhər 20 dəqiqə idman hərəkətləri etməyin həyatınızın geri qalan vaxtına nə qədər böyük dəstək olduğunu anlasanız, bir gün belə ertələməzsiniz deyə alimlər bildirir.